Salam, hər vaxtınız xeyir olsun. Sizə bugün Maştağı qəsəbəsində asfalt yolun üzərində tikilmiş həyət evini təqdim eləmək istəyirəm. Evin küçəsi asfaltdır. Tam olaraq 3.10-da, 3.30-da yerdən 10 daş kürsüdə tikilib. Həyəti tamit daşlarla döşənilib. Əkin üçün çox böyük bir sahə saxlanılıb. Evin podvalına hər iki tərəfdən girişi var. Çardağa da giriş qoyulub. Ev 4 otaq, 135 kvadrat həyət evidir. Bu evin koridorudur. Solda birinci evin mətbəxi yerləşir. Bu isə evin zalıdır. Ev 4 tərəfdən qoşa daşla tikilib. İstilik sistemi kombidir. Kombisi hazırdır, bağlanıb. Evin polları laklanıb, aboyları vurulub. Tikinti zamanı çox keyfiyyətli materiallarla tikilmiş evdir. Aboyları xüsusi zövqlə seçilib. Bu evin bir böyük yataq otağıdır. Evin sənədləri qaydasındadır. Qiyməti isə 75 min manatdır. Real alıcı olarsa qiymətdə də razılaşmaq mümkündür. Bu isə evin sanuzelidir. Hamam aksesuarları bağlanıb. Tam hazır giryaşı evdir. Alan insan mebellərini yığıb can sağlığını yaşayacaq. Qəyərli izləyicilərim, evlə bağlı əlavə sualınız varsa, aşağıda qeyd edəcəyim nömrə ilə əlaqə saxlayın. Videomda sonunda izlədinizsə, çox təşəkkür edirəm.